Grammar and Newton mod mövsuna baxırıq. Intermediate olanlardan qeyd eləyin 38-dən 41-ci unitə qədərdir. Advanced olanlardan isə 39 bir dənə ayrıca və 83-dən 86-ya qədərdir. 38-ci unitdə bu intermediate də if I do bir də if I did, yəni ki, indiki və keçmiş formada olmasıdır və üzünə baxan kimi bildik ki, burada conditional moddan danışacaq. Nümönəyə baxırıq. Uh, shall we take the bus or the train? Avtobusla gedək yoxsa qatarla? If we take the bus, it will be cheaper. Yəni ifdən sonra indiki o bir tərəf gələcək zamandır. Uh, for Jess, it's possible that they will take the bus. So she says, if we take the bus, it will be Yəni ki, uh, artıq burada real mümkünlükdən söhbət gedir və ona görə də ifdən sonra indiki o bir tərəf indiki Və ifdən sonra indiki obyektiv tərəf gələcək qoruluşu adicə zaman uzlaşması qaydasına əsaslanır. Yəni zaman uzlaşmalarında keçdiyimiz bu bağlayıcı formasıdır. Ona görə də bu demə indikativ modun içində gedir də. Yəni ki zaman formalarının içində olan və əgər conditional kimi baxsaq bu, yəni 1-ci, 2-ci conditionala aiddir. Ifdən sonra indiki obyektiv tərəf indiki bu Zero conditionaldə if tense ilə indikativ tərkib keçəcəksə, bu first conditionaldır. Və ona görə də, yəni bu sərf o deməli oblique moda, subjunctive moda aidd. Bu indikativ moddur, yəni ki reallıqdır. İndi ikinci nümunəyə baxırıq. Lisa and Jess decide to take the train to get to Atlanta. Sonra isə Jess Joe-ya deyir ki, How are you going to travel? Necə gedəcəksən? We are going to take the train. Either took the bus. It would be cheaper, but the train is quicker. Yəni ki biz qatarla gedəcəyik. Amma avtobusla getsəydik ucuz olardı, amma ki qatar kimi belə sürətli deyil. Burada görürük ki bunların seçimi qatardır. Avtobusla getmək isə yəni reallıqla üst-üstə düşmür. Yəni bu bunların seçimi reallıq treyndən getməkdir. Bus isə qeyri-reallıqdır. Yəni ki buların tərcəh etdikləri bir şey deyil. Ona görə də biz burada evdən sonra keçmiş o bir tərəf shut would veririk. Bu artıq olur reallıqla üst üstə düşmür. Artıq bu getir subjunctivelərinin içində. Yəni bu artıq indikativ, yəni ki, zaman uzlaşması deyil. Deməli, now just knows they are not going to take the bus, yəni Artıc Jens bilir ki, onlar avtobusla gedəcəyi deyirlər. Ona reallıq budur ki, onlar treyndən gedəcəklər, avtobusla getmək isə sadəcə bir necə deyim, ehtimaldır və ya ə, təsəvvürünə gətirir ki, belə olsaydı belə olardı. Ona görə də the third when we talk about something that will not happen, yəni baş verməyəcək bir şey haqqında danışırıqsa və ya we don't expect gözləmədiyimiz bir şey haqqında danışırıqsa, ifdən sonra keçmiş və ya o biri tərəfə də hə şud would veririk də. Yəni past deyəndə orada məsələn went qoya bilərik, was qoya bilərik, yəni ki, felin keçmiş forması. But the meaning is not past, amma məna keçmişdə deyil. Yəni əgər biz zaman uzlaşmasından danışsaydıq, keçmişdəki fel keçmişdəki hərəkəti bildirir. Amma biz artıq Modon subjective bölmələrindən danışdığımız üçün burada biz keçmiş görürük, amma bu keçmişdə görünən fel keçmişdəki hərəkəti bildirmir. Bu indiyə aidə və ya gələcəyə aid bir şeydir. What would you do if you won a lot of money? Yəni ki, əgər sən çoxlu pul udsaydın, nə edərdin? I don't really expect this to happen. Yəni ki, baş verməyini gözləmirəm. Onsuz da bu qeyri-real bir şeydir yəni reallıqla üst üstə düşmür, belə bir ehtimal sıfıra bərabərdir. If there was an election tomorrow, who would you vote for? Yəni səbətə seçki olsaydı, reallıq budur ki, sabaha seçki yoxdur axı. Bu sadəcə bir ehtimaldır, ehtimal da yox, sadəcə təsəvvürdür. Təsəvvürə gətirdiyimiz bir məsələdir. Sən kimi seçərdin? Və belə bir məsələ var ki, belə cümlələrdə, yəni subyektivlərdən danışırıqsa, voz average nə ən çox ver işlədilir. Adbice if they didn't come to the party. Onlar gəlməsəydilər təəccüb elərdim. Yəni ki, gəlməsələr təəccüb edərəm. Yəni onların gəlməli gəlməyə gözlənilir. Söhbət keçmişdən getmir. Partiya hələ baş verəcək və onların gəlişi, yəni 100% likdir. Başqacür ola da bilməz və gəlməsəydilər çox pis olardım. Bu demək ki, yəni mümkün deyil də gəlməməkləri. If I find none, if I found, yəni ki if-dən sonra indi ki və if-dən sonra keçmiş formana verilməsinin fərqinə baxaq. I think I left my forge uh, at your house. Mən səndə evində qalıb deyəsən. If you find in, can you call me? On topsan zəng edərsən məmənə. Bu reallıqdır. Amma if you found a wallet in the street, what would you do with it? Sən küçədə bir şey tapsaydın nə edəndin? Artıq bu qeyri-realdı, çünki küçədən nəsiz tapmamızdan faktdan danışmırıq. Yəni ortada fakt yoxdursa, sadəcə təxəyyülümüzə gətiririksə, bu artıq qeyri-real bir şeydir. Ona görə də zaman formalarını, yəni indikativ modu həm də biz fact modu adlandırırıq, çünki reallığı və həqiqəti əksildirən bir şeydir. We don't normally use would in if part of the sentence, yəni ki, if olan tərəfdə would istifadə etmirikdə Bunu adi zaman uzlaşmalarında da öyrənmişik ki, zaman bağlayıcılarından birbaşa sonra shall will should would have has had bitmişlər gələcəklər, yəni işləmir də. Biz bu formaları o biri tərəfə göndərməliyik. Yəni cümlənin bağlayıcı olmayan tərəfinə atmalıyıq. Nümunələrə baxa bilərsiniz. So, in the other part of the sentence, not if hard we use hə. yani cümlənin o biri tərəfində if olmayan tərəfində would wouldn't should shouldn't belə istədirik və təbii ki should would olan tərəfdə should would əvəzinə could might də istifadə bilərik. Yəni elə belə ki o should would-un əvəzin əvəzedicisi olur. If I won a lot of money, I might buy buy a house çoxlu pul olsaydım ev ala bilərdim. Yəni might biz bilirik ki, keçmiş kimi görməsinə baxmayaraq, indiki və ya gələcəyə aid bir ehtimalı bildirir. Sadəcə bizim burada verdiyimiz ehtimal çox qeyri-real bir şeydir də, çox qeyri-real bir ehtimaldır. If he stopped training we could go out. Yəni yarış dayansaydı gedə bilərdik də gəzməyə. Yəni reallıq budur ki, dayanmır, dayanmaqda bilmir. If I find new bir də I wish I knew bəs edim, bir də kaş ki bel səydim. Sara istəyir Polo zəng gələsin, amma edə bilmir çünki onun nömrəsini bilmir və belə olan halda iPhone, yəni ki, Wooddu da orada. If I knew his number, I'd have called him. Niyə biz ə, indiki və gələcəyə aid olduğu halda keçmiş veririk? Çünki reallıqla üst-üstə düşmür. Reallıq burada budur ki, bilmirəm. Ona görə də bilmədiyim üçün ə, Bilmə feilini keçmişdə verməli oluram. Bilsəydim. Bilsəydim. Ona görə də bax belə izah eləyib ki, Paulun nömrəsini bilmir, ona görə də if I knew deyir. Yəni she imagines that she would do it if she knew his number. Sadəcə, təsəvvürünə gətirir, imagine eləyir ki, yəni bilsəydim edərdim. Imaginationdır da, yəni ki, reallıqla üst-üstə düşmür. When we imagine a situation like this, we use if plus past. Yəni ki, hansı hadisəni təxəyyülümüzə gətirəndə, təbii ki, bu real olmadığı üçün if-dən sonra past forma verməliyik. Amma the meaning is present, not past. Təbii ki, məna indiyə aiddir, keçmişə aidd olmur. Nümunələrə baxa bilərsiniz. If you were in my position, what would you do? Sə mənim yerimdə olsaydın, nə edərdin? Amariya Allah bu da kisə mənim yerində deyilsən. We use the past in the same way after wish. I wish I knew, I wish you, I wish you were. Yəni wish-də çəşki deməkdir. Ona görə də kaş ki arzulanan bir şeyi bildirir, təsəvvürə gətirilən bir şeydir, bilir, bildirir. Ona görə də orada da keçmiş tədrici, çünki bir şey arzulayırıqsa, o deməkdir ki, reallıqda bu yoxdur. I wish I knew. Çəşki bilərdim. Ə, sonra deyə və wish you could fly. Keç demisəmmi ki, keş ki uça bilərdim. I wish I didn't have to work. Keç ki işləməyə məcbur olmazdım. In the comparative mali, I'm glad I live here. Çox sevinirəm ki, burada yaşayıram. Nə yaxşı ki, burada yaşayıram. I wish I lived here. Keç ki burada yaşayardım. Birinci cümlədə reallıqdır, yaşayıram və buna görə sevinirəm. İkinci cümlədə isə reallıq deyil. Mən burada yaşamıram, amma yaşamağımı təsəvvür edirəm, arzulayıram. After if and wish with we can use were instead of was have hə, buyardı demiş şeydir. If dan wish dan sonra, yəni qeyri-real olduğuna görə və mudu da vurğulamaq istədiyimizə görə, vozların hamısında əvəzinə were yeri artıq burada were təklik cəmlik məsələsi daşımır, sadəcə mudud olduğunu bizə bildirir. If I were you, mən sənin yerində olsaydım. Təbii ki, was da vermək olar, orada or verib cümlələrin arasında ki, belə də olar belə də olar. I wish Anna were here, keşənə burda olsa olaydı. Arzulayıram. Burada da qeyd eləyir ki, yəni if would, yəni ki if olan tərəfdə bağlayıcı olan tərəfdə shall will should would have has had bu zamanlardan öyrənmişik ki, qoyılmaz. In the other part of the sentence obligatory tərəfdə istifadə etməlik bu formaları. Və aşağıda da bildirir ki, yəni ə could could da ehtimalı bildirə bilər. She could get a better job, daha yaxşı işi ola bilərdi, amma ki reallıq budur ki, daha yaxşı işi yoxdur. If she could speak another language, yan yəni daha yaxşı başqa dildə danışa bilsəydi, reallıq budur ki, başqa dili bilmir, amma bilsəydi yaxşı işi ola bilərdi. Ona görə də bəzən belə mutab, would, should əvəzinə could, might işlətmək olar. V49 journey it if i had known bird the i wish i had known yani yuxarıda dediyimiz formalarda sadəcə bir addımda geri atırıq yani artıq keçmiş fırma yox keçmiş bitmiş işlədirik və burada da artıq olub keçmiş bir şey haqqındadır indiyə aidd deyil lap da geridə qalmış e, yani iş işdən keçmiş hadisələr barədədir və belə cümlələrdə keçmiş zaman göstəricisi ola bilər. Nümunəyə baxaq. Keçən ay Gary hospitaldaydı, bir neçə gün qaldı. Rachelisə bunu bilmirdi. A few days ago, yəni bir neçə gün əvvəl onlar görüşdülər. If I had known had to, uh, you were in hospital, I would have gone to visit you. Yəni bəs edim gələrdim. Bu o demək ki, sən artıq hospitalda deyəsən, sənin hospitalda olmağın artıq keçmişdə qalıbdı və ona görə də mən keçmişdəki hərəkətə görə ə, indiki təsəvvürümü, təxəyyəlimi bir addım cəriz atıram ona görə də olur keçmiş bitmiş və düstur da belədir ifdən sonra had yəni keçmiş bitmiş o bir tərəf should have və ya would have formasıdır. Və təbii ki ifdən sonra should would yox o bir tərəfdə işlətməliyik. Başqa nümunəyə baxaq. If I had seen you, I would have said hello. Demə, küçədə keçmişsən yanından, mən səni görməmişəm. Əgər mən səni görsəydim, sənlə salamlaşardım. Bu demək ki, artıq ə, o hadisə keçmişdə qalıbdı. Ə, məsələn, dünən səhər gün baş veribdi, iş işdən keçibdi. Nə isə dəyişmək mümkün deyil. Ona görə də burada if-dən sonra keçmiş bitmiş, o bir tərəf should have, would have formasında istifadə edirik. İndi müqayisə eləyək bayaqcı ilə indiki. If I was hungry, I would eat something acı olsaydım nəsə yeyərdim. Yəni mən indidən danışıram. Mən indi acı deyiləm. Amma ki, mən acı idim, məsələn, dünən. Və e, dünəndən danışıram. Acı değildim. Acı olsaydım yərdim. Yəni hardisi artıq burada keçmişdə baş veribdi. Mən ikinci cümlədə dünənki vəziyyəti təsəvvür edirəm, təsvir edirəm. Ona görə də Bir addım geri atıram. Deməli, indini təsvir ed edəndə keçmiş işlədirik, keçmişi təsvir edəndə keçmiş bitmiş işlədirik. Burada B variantında qeyd eləyir ki, should would-u if tərəfinə qoymırıq, o biri tərəfə qoyuruq, daha onu 3-cü dəfə təkrar eləyirik. C variantında deyir ki, wish-də işlətmək olar. I wish something had happened, çünki nəsa baş versəydi, məsələn, dünən. I wish something hadn't happened. Keşke flanşib baş verməsəydi. Bu o demək ki, artıq bu baş veribdi, keçmişdə qalıbdı, amma kaş olmazdı. I wish I had known that Gary was ill. Keşke onu xəstə olduğunu bilərdim. Deməli, artıq o sağalıbdı. Onun xəstəliyi keçmişdə qalıbdı. I wish I hadn't eaten so much. Keşke o qədər çox yeməzdim. Artıq yemişim də olub keçibdi. Nə isə dəyişmək mümkün deyil. Do you wish you had started science instead of Sən iç düşünürsən və çaşçı dilavazna həssə bir ə, dəqiq elmi öyrənərdim. Bu o demək ki, sən artıq təhsilini alıb bitirmisən, iş işdən keçibdi, keçmişdə qalıbdı ona görə də hadstad dedi, keçmiş bitmişdə verir. Comparily I'm glad I saw him. Yəni ə, bu adi ca zaman formasıdır. Çox sevinirəm ki, onu gördüm. Bir də I wish I had seen him. Çaşçı onu görəydim. O demək ki, məsələn, dünən hasə partiya olubdu. Amma mən onu orada görmədim. Çaşki görəydim. Keçmişdə qalıbdı hadisə. Və aşağıda deyir ki, wish olan yerdə would istətmirikdə hədi işlədirik. Yəni I wish it had been warmer. Çaşki daha isti olardı. Yəni dünən gəzməyə çıxmışdı, hava soyuq idi, keçmişdə qalmış bir şey haqqında danışırıq da, amma çaşki daha isti olardı. Orda Ah, uh, I wish it would have been kimi istifadə etməməliyik. İndi deyir ki, sadəcə would-la would, would have-ı müqayisə eləyək. İndi bayaq deyirdiki, if-dən sonra keçmiş olanda o bir tərəf would olur, amma if-dən sonra keçmiş bitmiş olanda o bir tərəf should have would have olur. Yəni nümunəyə baxaq. If I had gone to the party last night, I would be tired now. Yəni keçən axşam partiyə getsəydim İndi yorğunalardı. Bu artıq mixed conditionaldır. Çünki bir tərəfdəki səbəb keçmişə aidd, nəticə indiyə aiddir. İkinci də isə if I had gone to the party last night, I would have met a lots of people. Yəni burada birinci tərəfdə də, yəni səbəb tərəfə if tərəfdə səbəb tərəfdə buna. Səbəb tərəfdə keçmişdədir partiyaya getmək və bunun nəticəsində də çoxlu insan görmək o da keçmişə aiddir. Çünki mən partiyaya dünən gedib <coughs> amma insanları indi görə bilməzdim. Ona görə də partiyaya getmək də, insanları görmək də ikisi də eyni vaxtı baş verir, ikisi də keçmişdə baş verir. Amma birinci cümlədə niyə have qoymamışıq? Çünki tayad olmağım dünənə yox, bu günə aiddir. Yəni nəticəsi bu gün bir özəvərə bilərdi. Və 10 də təqidlir ki, ə, belə cümlələrdə bu dəvəsinə could might də vermək olar, onda kiçik məna fərqi yaranır. Would have gone out, might have dərdən could have gone out ged bilərdi, might have yenə də gedə bilərdi, mümkün olardı belə kiçik məna fərqi, mənaçalar yaranır.